Salam əziz dostlar, mən bugün sizə Euro Truck Driver oyunu göstərəcəm ki, necə bir oyundur, yükləsəniz biləsiniz. Yükləməyə dəyərmi yoxsa yox? Oyunumuza keçək. Mən oyuna qaldığım yerdən davam edirəm. Qaldığım yerdən davam edəcəyimə görə bu oyun elə bir oyundur ki, burada sürücü göstərəcəm sizə. Görürsünüz ki, idarə etməyi mən dəyişim. Bu cürlə idarə etmədə oynaya bilmirəm. Menüyə keçim. İdarə etmə üstürdür. Bir, telefonu sağa sola gördüyünüz kimi. 2, bu idarə etmə. Üçüncüdəki rul sükan işarəsi. Mən bununla idarə etməyə xoşlayıram. Və burada metri, kilometrə, sonra transmisiya, avtomatikdir. Məndə burada mexaniki də eləmək olur. Mexaniki mən keçirdəmirəm mexanikini. Və burada oyunun çətin və asan olmalıdır. Mən asan seçmişəm və limitsiz eləmişəm də vaxt verməsin. Vaxt verəndə çatdırmaya bilərəm. Belə vaxt olur. Sırf onu verdi. Missiyaları yerinə yetirmirəm. Elə belə sürürəm. Bəli, işıqları yandıraq. İdarə etməmi bu cür eləyim və davam edeyim. Onu deyirdim axı. Bu oyun elə bir oyundur ki, burada sürücü istirahət etməlidir. Maşın harasa toxunduqda maşını gərək ki, təmir eləyəsən, radarlara düşürsən və mən hal-hazırda ekranda ortada gördüyümüz datçikdə benzini göstərir və benzinimiz azalır. Ona görə mən gedirəm benzin doldurmağa. Burada hər yanda benzin doldurmaq üçün yer olmur. Ola bilsin ki, benzininiz qutarar. Heç benzin doldurmaya yer tapamıyorsunuz. Və gəldiniz benzin doldurmazsanız gərək maşını söndürəsiniz. Mən 621 litrdən benzin tutacağım. Bu da eləyir $1055. Xotlayaq maşınımızı, işıqları yandıraq və sürə gedək. Mən hal-hazırda maşını da təmir etməliyəm və maşının təmir olunmağına və görürsünüzmü? Burada radar da var yuxarıda. Gördünüzmü? Yuxarıda radar da var. Sürət həddini açdıqda radara düşülür. Mən hal-hazırda buradan çıxmaq istəmirəm. Çünki mən sürücümü burada bir yer bilirəm. Sürücümü yatızdırmalıyam. Yatızdırmasam ola bilsin ki, çatdırmayayım. Ona görə mən məcburam ki, geriyə dönəm. Yaxın bir yerdədir. Gördünüzmü? Radarlar, yuxarıda radarlar görürsünüz. Sürət həddini açdıqda radarlara düşülür. Mən indi oyun çox uzun çəkməsin deyə oyunu qısaldıram. Otelə çatsam sizə göstərəcəm. Və bəli dostlar, mən hal-hazırda maşınımı təmir eləmək üçün gəlmişəm. Qarşıma birinci bu çıxdı. Ona görə birinci təmir eləyək maşınımızı. Maşınımızın da təmir olmağı buradadır. Gördüyümüz yerdə. Ya maşının təmir olması yuxarıda, aşağıda xəritədə görürsünüz ki, maşının təmir olunmağı yeri elə işarələnir. Və gəldik, yenə maşınımızı söndürürük. $1775 xərcim çıxır.
maşına deyək və açaq zadniyə və geriyə. Buradan necə çıxacam biz? Mən sürücümü yatıştırmalıyam. Mütləqdir bu. Düz yoldan da çıxmışam, xəritədə göstərilən yoldan. Mən yenə oyunu saxlayıram. Otelə çatsam oyunu açacam. Və bəli əziz dostlar, dediyim kimi otelə çatıram, xəritədə görürsünüz. Sağ tərəfdə yuxarıda otelin işarəsi var, o otel işarəsidir. Berlin. Burada svetofor da var, görürsünüz. Svetoforlarda dayanmalısınız, dayanmasınız bilirsiniz. Və bəli, bura otelimizdir. Otelə girək. Yenə arabamızı söndürək. 8 saat. Həyatda da 8 saat normal insan yuxusu olduğuna görə burada 8 saat göstərir ki, yatmalıdır. Və bəli, mən oyunuma davam edirəm. Necə davam edirəm? Mənə verilən missiyanı yerinə yetirməyə gedirəm. Çıxışlardan edib, bəli, tapdım. Və bəli, yenə əziz dostlar, oyun çox uzun çəkməsin deyə mən yenə oyunu saxlayıram. Gördüyümüz kimi müəyyən bir ərazi getdikdən sonra yolu mənə qısaldır. Ki, mən o göstərilən yol məsafənin hamısını getmirəm, görürsünüzmü? Yol qısaldır. Və onun yerindən başlayacaq, qaldığım yerdən müəyyən bir məsafədən. Gedəcəyim məsafəyə az qalmış. Saat 05:09. Bu vaxtda kim oyaq olar? Təbii ki, bu vaxtda kim oyaq olacaq ki, işdə olanlardan başqa. İnternetim açıq olduğuna görə gec yüklənir, ona görə internetimi bağlayım. Mən qaldığım yerdən davam edeyim və burada görünüş çoxdur. Məsələn, bu cür görünüş soldan, sağdan, üstdən və bu cürünə görünüş. Bu, mənim xoşladığım görünüşlərdən biri də budur. İstədiyim tərəfə döndürə bilirəm ekranı. Dəyəcək. Və bir də içəridə və yağışımız yağır, şotkaları qoşaq və əvvəlki görünüşə davam edir və yenə oyunu saxlayıram. Onu da nəzərdə çatdırım ki, maşını təmir elədik, sürücümüzü yatızdırdıq və görürük ki, sağ tərəfdə, ortada sağ tərəfdə nə çox oynamaya ortada sağ tərəfdə maşın yaşıl rəngədir və sürücümüzdə sol tərəfdə yavaş-yavaş yuxusu gəlir. Bildirir ki, yavaş-yavaş yuxum gəlir. Bu geriyə qayıdır. Yox. Onu yenə saxlayıram. Şəhərə çatdıqda göstərəcəm sizə. Və gördüyümüz kimi əziz dostlar, sürücümü yenə yatızdırıram. Bu oyunda heç nə yox, heç nə yox. Bir dənə bu sürücünü yatızdırmaq söhbəti olmasaydı çox gözəl olardı.
Yəni sürücünün yuxusu gəldi, siz onu yatızdıra bilmədinizsə, oyun dayanır. Bilmirəm daha neçə müddətdir dayanır. Mən də ən birinci bu oyunu oynayanda çoxdandandı. Sürücü yatdı. Bir neçə saat gözlədim, ayılmadı və məcbur olub oyunu silməli oldu. Və oyunu onda hələ dəqiq bilmirdim. Sonradan oyunu oynadım. Gördüm ki, əgər burada sürücü yatsa, pul xərcləyərək onu təzədən oyada bilərəm və oyunu yenidən saxlayıram. Və belə əziz dostlar, mən artıq Parisə çatmışam və gördüyünüz kimi hələ mən bu cürlə çox yol getməmişdim. Özümün səbrim tükənirdi. Biz istəyirdim ki, onu saxlayayım. Gördüğünüz gibi burada sol taraftan off yazısı bizim ışıklarımızdır. Bu siqnalımızı dalne ötmə ışıqlarımızdır. Yəni belə götürsük, lordlusu, pavorotniklərimizi, siqnalın yanındakı avarennilərimizi. Yəni mən burada çox vaxt oldum. İstəmirəm, mən basıb keçəcəm protiv. Bəlkə də Parisdə kurukları belədir, bilmirəm, amma bizdə belə deyil. Yəni Azərbaycanda. Və gördüyümüz kimi aşağıda xəritədə gedəcəyimiz yeri göstərir. Yəni artıq çatmışam. Deməli, bura gəldikdə görürsünüz, yazılır burada autopark, yəni avtomatik park. Avtomatik park eləyə bilməyənlər yes eləyib avtomobili avtomatik park eləyə bilər. Və mənə o lazım deyil. Mən özüm park eləmək istəyirəm. Və təbii ki, dala verməlisən maşın arxasını. Deməli, görünüşü dəyişək. Görün necə bir durumda burada. İstəyirəm maşını bu vəziyyətdə verim. Baxacağım. Aha, düz verirəm. Hayda. Yaxşı. Belə verim mən yaxşı. Ne oldu? Çok döndürdüm.
Heç vaxt bu cür nə gecə görməmişdim ya. Və bəli, əziz, axır ki tarazladım mən bunu. İlk oyunu Google Plus nömrənizi və Facebook nömrəni bağlayın. Mənə lazım deyil. Nəsə dedi orada. Və növbəti yükü götürmək üçün gedirik. Bu növbəti yükü də buradan götürürük, gedirik ora. Hansı yük istəyirsə və gedəcəm bir yerdə Buraxıqles, Bordeaux, sonra mən hansınasa toxundum ama bilmirəm hansına. Buradadır yükümüz. Düzməyəcəm, ha? Və belə dostlar, yükümüzü götürüb başqa bir yerə gedirik. Və buralarda başa salın, burada deməli qazandığımız XP-lər, yəni hər oyunda sizə görürsünüz, burada 3000 XP yazdım, mən hər oyunda üstə XP verir, yəni növbəti mərhələyə adlamaq üçün. Sonra bunu göstərdim, bu sizə xəritəmizdir, şəhərlərimizdir, hansı şəhərlər. Sonra buradan oyunun şəklini çəkə bilərik. Gördüyünüz kimi, məsələn bu vəziyyətdə. Yox, bu vəziyyət yaxşı. Hələ bu vəziyyət yaxşı. Oyunun şəklini çəkdim. Saxla. Sağ ol. Geri qaydıram. Yəni yükü ləğv et. Mənə lazım deyil, pul xərcləmişəm. Bu oyunun musiqisidir, saxla. Dəyiş. Məsələn, CD kartdan mahnı qoşa bilərəm mən özüm üçün. Elə bir şey. Sonra bir yada deyim ki, əgər oyuncumuz yatsa, benzinimiz qutarsa, maşınımız nasazasa bu sos sağ tərəfdə aşağıda sos işarəsi var. Onun üzərinə vurulur. Bizim balansımıza pul çıxmaqla oyunu yenidən geri qaytarır. Bu maşınımızı yığmaqdır, belə bir özəlliklərdir. Ya maşını dəyişmək. Görürsünüz. Mənim balansımda hələ bu qədər pul yoxdur. Bunu alsam qəşəng olardı, amma ona kimi bu oyunu siləcəm. Məsələn, buradan pul əvəzinə almaq və digər özəlliklər. O maşını yığdırmaq sürəti. Mənə lazım deyil, maşını yığdım. Yaxşıdır, əziz dostlar. Çox çəkdi. Sağ olun, salamat qalın. Növbəti oyunlarda görüşmək üzrə.